İkinci qism odur ki, şəriət insanlar o əməli adətə çevirib, adət olub və şəriətdə o barədə nə isbat var, nə inkar var. Şəriət susub. İsbatı da yoxdur, inkarı da yoxdur. Hə? Şatibi deyir ki, rahimehullah, deyir bunun özü iki qismə bölünür Emin. Bunun özü iki qismə bölünür. Bir, sabit olan adət. İki, dəyişən adət. Sabit olan adət bizə lazım deyil. Bəhsimiz o deyil. Yəni sabitdir də hər mühitdə, hər dövrdə insan acırsa yemək dalınca gedir. İstidir sərinlənmək istəyir. Misal üçün də bu dövrdən dövrə fərqlənmir ki bu. Hə? Bu sabit olan adətdir. İkinci Emil, bu lazım deyil də bizə. İkinci deyir, dəyişən adət. Həmin bu dəyişən adət var. Buna bir sənə misal çəkir. Papağı. Baş örtməyi. Baş örtməyi misal çəkir. Deyir ki, bu bölgələrə görə fərqlənir. Yəni, bu hansı qismdə Emil? Şəriətdə nə isbatı var, nə inkarı var, amma adətdir. Burada söhbət edir artıq. Şəriətdə yoxdur bunun isbatı. Harada kim gəlib deyə bilər ki, şəriətdə papaq geyinmək savabdır, ibadətdir, fəzilətdir. Yoxdur. Papaq geyinmək olmaz, filan, inkar, o da yoxdur. Çevrilib amma adətə. Bu deyir, dəyişən adət, burada deyir, papaq misalı deyir, başı örtmək kişilərə başı örtməyi deyir, bura aiddir deyir. Deyir, bu bölgələrlə fərqlənir. Deyir, məsələn, şərqdə deyir. O vaxt şərq ölkələrində kişinin başının açıq olması ona xələl idi deyir. Uyğun olmurdu deyir. Yaxşı baxmırdılar deyir. Və kişi başı açıq gəzir. Məsələn, qərbdə deyir, qərb ölkələrində, Məğrib Emil. Deyir, orada bu heç vaxt problem olmayıb deyir. Zərrə qədər də kişinin muruətinə ziyan vurmayıb deyir. Kişinin muruətinə ziyan vuran şeylərdən deyildi deyir. Deməli, bölgələrdən bölgələrə fərqlənir bu. Bu adətdir. Ona görə papaq, başı örtmək, bu insanların adətidir. İbadət deyil bu. Və insan yaşadığı zamana görə insanlar arasında ona görə başını bağlayır və bağlamır. Baxır, harda yaşayır. Və bu bölgələrə görə fərqlənir.